müştərilərimiz Heydər Əliyev Parkının düz yanında, Xırdalan şəhərinin mərkəzində gözəl bir mənzil çəkib təqdim edəcəm sizə. Videonu sona qədər izləyin. Bütün məlumatlar video daxilində qeyd olunacaq. Evimiz gördüyünüz bax bu Abşeron City yaşayış kompleksində yerləşir. Gedirik evə. Dəyərli müştərilərimiz, daxil olduq mənzilimizə. Çəkilişə Heydər Əliyev adına parkdan başlamışdıq. Hal-hazırda mənzilin içindeyik. Bura mənzilimizin qonaq otağıdır. Abşeron City yaşayış kompleksində yerləşir. Videonun əvvəlində qeyd eləmişdim. Deməli 7 mərtəbəli tam yaşayışlı binanın yerləşir 2-ci mərtəbəsində 91 kvadrat metrdir ümumi sahəsi. 3 otaqdan ibarətdir. Gördüyünüz kimi işıqlı, gözəl təmir olunub. Keçək mətbəxə, mətbəxlə tanış olaq. Granit olan yerlər isti döşəmədir. 2 balkonu var. Mərtəbəsi də gözəldir. Orta blok, orta mərtəbədir. Evdə hal-hazırda heç nə yanmır, amma ev maşallah qəşək istidir. Burada isə digər yataq otağı yerləşir. Bu yataq otağından da eyvana çıxış var. Mətbəxində öz balkonu var. Yataq otağının da hər iki balkonda gördüyünüz kimi tam təmirlidir. Bütün kommunallar daimidir, 24 saat və kompleksdə hər kəs bilir ki, yəni 24 saat mühafizə xidmətidir, kamera nəzarət sistemidir, geniş həyəti var kompleksin, yeraltı dayanacağına qədər hamısı mövcuddur. Həyətdə park və uşaq bağçası da var, marketi və digər yaşayış obyektlər hamısı mövcuddur. Əlaqə saxlayın, gəlin, baxın, 130 min manatdır qiymət, endirim nəzərdə tutulub. Sağ olun.